Artıq 3 ilə yaxındır ki, icbari tibbi sığorta tətbiq edilsə də, vətəndaşlar bundan lazımınca istifadə edə bilmədiklərini deyir. İddialar nə dərəcədə əsaslıdır? Həqiqətən icbari tibbi sığorta sistemində problemlər var. Əgər varsa, nə ilə bağlıdır? Əməkdaşlarımız məsələni ətraflar açdırıb. İcbari tibbi sığortanın tətbiqi ilə vətəndaşlar bütün dövlət xəstəxanalarında, eləcə də poliklinikalarda 2550-dən çox tibbi xidmətdən təmənnasız istifadə edə bilər. Amma deyilənə görə edə bilmirlər. Vətəndaşlar deyir ki, icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan müayinələrdən keçərkən də onlardan ödəniş tələb edilir. Tibbi sığorta yox. Həkim pul alır, mestesina pul alır, nə bilim, süpürgəsi pul alır. Bəli, budur vəzi. Dedilər ki, getkinən KT ilə, OMRT ilə, o gedəndə orada da pul istədilər. Deyir, bizdə yoxdur, amma mən inanmıram, olmasın. Dövlətdə də var, OMRT də var, KT də var, hər şey var. Sadəcə olaraq göndərirlər ki, yəni başlarından eləsin. Əslində isə icbari tibbi sığorta xidmətləri zərfinə daxil edilən tibbi müayinə vətəndaşın qeydiyyatda olduğu xəstəxanada, yoxdursa göndəriş əsasında başqa tibb ocaqlarında təşkil edilməlidir. Bütün bu məsələlərə aydınlıq gətirmək üçün tibbi ərazi bölmələrinin idarə etmə birliyinə müraciət etdik. Qurumun rəsmisi belə hallarla rastlaşan vətəndaşlara çağırış etdi. Xidmətlər zərfinə daxil olan xidmətlər üzrə əlavə hər hansı bir ödəniş tələb olunursa, bu halda vətəndaşlar tibb müəssisəsinin rəhbərliyinə, digər halda təbib rəhbərliyinə, eyni zamanda hüquq mühafizə orqanlarına müraciətlər ünvanlaya bilərlər. Xidmətlər zərfinə daxil olan və dövlət tibb müəssisəsində göstərilməsi mümkün olmayan xidmətlər üzrə göndərişlər verilir tibb müəssisəsinə, özəl tibb müəssisəsinə. Yəni özəl tibb müəssisəsində vətəndaşın dövlət tibb müəssisəsində xidmət alması qədər, yəni bir hüququ var. Müayinə avadanlıqlarının işləməməsi məsələsinə gəlincə, təbibin şöbə müdürü bildirdi ki, bununla bağlı intensiv monitoring aparılır. Nəticəyə uyğun olaraq, tibb müəssisələrinin maddi-texniki bazası müayinə aparatlarının yenilənməsi həyata keçirilir. Sənan Bəhrəmli, Şəhriyar Əhmədli, Sənan Kərimli, ATV Xəbər.